Allahım, bütün günahlardan sənə tövbə edirik. Bizə sonsuz rəhmət və fəzlinlə rəftar elə. Bizi bu dünyada baş verə biləcək hər cür bəla və müsibətlərdən, axirətdə də əzabından qoru. Allahım, bizi qəlbləri pislik etməyə, ziyan vurmağa əsir düşmüş şərli insanların şərrindən qoru. Günah dəryasına batdığı halda oradan çıxmaq istəməyən facir şəxslərin hər cür hiylə, məkr, aldatma və haqqımıza təcavüz etməsindən bizləri hifz elə. Amin. Allahım, qəlb gözümüzü aç, nəfsimizi və gözümüzü tox elə. Bütün işlərimizdə bizə xeyir ver. Dərdi, qəmi və kədəri bizdən uzaq et. Allahım, dünya və axirətdə bizə bol nemətlər nəsib et. Dünyamızı, ölkəmizi dincilik və əminamanlıq yurdu et.